Salam dəyərlilər izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 114-də yerləşən məsələlərin davamını izah etmək istəyirəm. Mövzuyə keçməzdən öncə nəzərinizə çatdırım ki, bundan sonra da kanalımda tez-tez 6-cı sinif riyaziyyat dərsliyinin yerdə qalan səhifələrini çəkib yerləşdirəcəm. Yeni video daşlarımda sizlərin dəstəyini nəzərə alaraq bütün çalışmaların, bütün bəndlərini, variantlarını tam ətraflı şəkildə izah edib göstərəcəm. Sizlər də bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Bizlər izləməyə davam edin. Mən isə keçmiş çalışmaların izahına. 21-ci çalışmamızda bankada olan südün yarısını, sonra isə daha 300 ml süd boşaltdıqdan sonra orada 100 ml süd qaldı. Əvvəlcə bankada neçə litr süd var idi? Bunu da təsvir ediblər. Gəl indi həmin çalışmanı həll edək. Nömrə 21. Bankada olan südün miqdarını x litr, x millilitr götürək. Öncə yarısını boşatdılar. Yarısı 1/2-i deməkdir, burada göstərilib. X litr süd var idi. Öncə yarısını, yəni 1/2 x-ini boşaltdıq. Sonra qalan süddən daha 300 ml də götürüldü və yerində 100 ml süd qaldı. Əvvəlcə bankada neçə litr süd var idi? X elə 1x deməkdir. - 1/2x = 300 də x tərəfə keçsək 100-la toplanır. 1x-dən 1/2x-in çıxanda elə 1/2x qalır. bərabərdir 400-ə. X-i tapmaq üçün 400-ü 1/2-ə bölməliyik. 1/2-ə bölmək elə 2-yə vurmaq deməkdir. Kəsr tərsinə çevrilir, vurulur. Bankada əvvəlcə 800 ml süd olub İndi isə keçə 22-ci çalışmamıza, nömrə 22. Nahara qədər satıcı bütün almanın 1/3-ünü, sonra isə daha 55 kq-ının satdı və 14 kq alma qaldı. Əvvəlcə dükanda nə qədər alma var idi? Əvvəlcə tutaq dükanda nə qədər alma olduğunu bilmirik, onu x kq-la əvəz eləyək. Satıcı nahara qədər 1/3-ünü satıbsa, 1/3x-ini satmış olur. Nəhərdən sonra da daha 55 kq-ını satmış olur. Yerdə 14 kq alma qalır. <laughs> x ilə 1x deməkdir. -1/3x = 14 + 55. 1x-dən 1/3x-in çıxanda biri xırdalayıb 3/3 yaza bilər. 3/3-dən 1/3-ün çıxanda 2/3x qalır topladıq 69. X-i tapmaq üçün 69-u bölürəm 3/2-yə. Kəsri bölmək üçün ədəd qalır, kəsr tərsinə çevrilir, vurulur. 2/3. O da bərabərdir. Davam eləyək. 3-ə vuraq, sonra 2-yə bölək. 3 dəfə 9 27 2 yadda 3 dəfə 6 18 2 də yadda 20 bölək 2 2-yə böləndə düşəcək 103.5 aşağıda yazoğumda x = 103.5 kq Deməli əvvəlcə mağazada 103,5 kiloqram alma var imiş. İndi isə keçək 23-cü tədqiqatımıza, nömrə 23. Birinci uşaq bağçasında uşaqların sayı o birindən 3 dəfə çoxdur. 2 dənə bağça var, birinci bağça, ikinci bağça. Birinciuşaq bağçasında uşaqların sayı o birindən 3 dəfə çoxdur. Deməli, burada x nəfər uşaq varsa, birinci də ondan 3 dəfə çox 3x nəfər uşaq var. Birinci bağçadan ikincisinə 30 uşaq keçdikdən sonra hər iki bağçada uşaqların sayı eynilər. Birinci bağçadan 30 uşağı götürdük və ikinci bağçanın üzərinə gəldik. Birinci bağçədəki uşaqlardan 30 nəfərini götürdük, ikinci bağçaya əlavə elədik. Bu zaman uşaqların sayı eyni oldu. İndi gəlin həll eləyək. Öncə x-i 3x-in yanına keçirəm, əks işarə ilə keçir. Bu 3'dür. Bərabərdir 30. Bu 30-u da əks tərəfə keçirəndə müsbətə keçdi. 3x-dən x-i çıxanda 2x = 60 X-i tapmaq üçün 60-ı 2-yə böldüm. X = 30. 1-ci bağçada 30, 2-ci bağçada 30 * 3 = 90 uşaq. akvar kimi. Çünki birinci də 3 dəfə çoxdu, ona görə 30-u 3-ə vurduq, 90 şagird alındı. İndi isə keçək 24-cü çalışmamıza, nömrə 24. Fermer 15 kq qoyun əti, 25 kq mal əti sataraq 267 manat əldə etdi. Mal əti qoyun ətindən 1 manat ucuzdursa, Hər ətin 1 kq-ı neçə manatdır? Qoyun əti var, bir də mal əti var. İndi qiymətlərinə baxaq. Mal əti qoyun ətindən 1 manat ucuzdur. Qoyun ətinə x manata satıramsa, mal ətinin 1 kq-ını x-1 manatdan satıram. Neçə kiloqram e, fermer 15 kiloqram qoynatı satacaq? 15 kiloqram qoynatı var və kiloqramını x manatdan satır. 21 kiloqram mal əti var və 1 kiloqramını qoynatından 1 manat ucuz, x - 1 manatdan satır. Satışdan cəmi nə qədər gəlir əld edib? 267 manat əld edib. Nə yəni digər gəlin tənliyimizi quraq. 15 kq qoyun ətini x manattan sattıqda 15 x manat gəlir əldə edilir. Süstə gələk. 21 kq mal ətinin hər bir kq-nı x-1 manattan sattıqda 21 x-1 manat gəlir əldə edilir və bu iki gəliri cəmlədikdə 267 manat birlikdə gəlir alınmış olur. Tənlik həll etmək üçün 21-i mötərzənin içərisinə vurub açmalıyıq. 15x + 21-i x-a vura biləndə 21x, 21-i 1-ə vura biləndə 21 bərabərdir 267-yə. 15x-nə 21x-i toplayanda 36x bərabərdir. -21-i də əks tərəfə keçirirəm, 267 + 21 olur. 36x = 288. X-i də tapmaq üçün 288-i bölürəm 36-ya. Bu 36-dır. X də bərabərdir. İndi sadələşdirək. 288 36-ya böləndə 8 alınır. Deməli qoyun ətinin 1 kq 8 manata satılır. Mal ətinin 1 kq-ı 8 - 1 = 7 manata satılır. İndi isə keçə 25-ci çalışmamıza, nömrə 25. Kater 1,4 saat çayın axını ilə, 1,7 saat isə axına qarşı hərəkət etdi. Katerin axın ilə getdiyi məsafə axına qarşı məsafədən 2.2 kilometr azdır. Katerin durğun sudakı sürəti 28 kilometr saatdır. Çayın axma sürətini tapın. Yazaq axın ilə. Bir də axına qarşı Katerin durğun sudakı sürəti də katerin sürəti oldu deməli 28 km/saat. Bu katerin öz sürətidir. Təbii ki, çayın axma sürəti də var. E, Kater çayın axını ilə 1.4 saat, axına qarşı 1.7 saat sərf edir. Katerin axın ilə getdiyi məsafə axına qarşı getdiyi məsafədən 2.2 kilometr azdır. Öncə bizə nə lazımdır? Axın ilə, axına qarşı hərəkət sözləri varsa, burada çayın sürəti lazımdır bizə. Amma çayın sürəti verilməyib. Gəlin çayın sürətini x qəbul edək. Çayın sürəti olsun x çayın sürəti x olarsa axın ilə hərəkətdə çayın sürəti ilə qayığın sürəti toplanır. Olur sürət x + 28. Bir daha deyirəm, axın ilə hərəkətdə çay qayığı itələdiyinə görə sürətlər toplanır. Çayın sürəti ilə qayığın sürəti birləşir, axın ilə sürət alınır. İndi axın ilə sürəti bildik. Zaman da 1.4'dür. 1.4-ə vurduqda biz axın ilə getdiyi yolu tapmış olduq. Sürəti zamana vurduq, gedilən yol tapmış olduq. İndi isə keçək axına qarşı hərəkətdən danışaq. Axına qarşı hərəkətdə çayın öz sürəti qayığına mane olur, ona görə də sürət azalır. Axına qarşı hərəkət deyərkən siz qayığın sürətindən çayın sürətini çıxıb axına qarşı sürət tapa bilərsiniz. Yəni bu zaman qayığın sürətindən çayın sürəti çıxılır. Axına qarşı sürət oldu 28 - x. Gedilən yolu da tapmaq üçün zamana vurmalıyıq 1.7-yə. Bu da kilometr, bu da kilometr. Beləliklə biz axın ilə və axına qarşı yolun ifadəsini qurduq. İndi burada bizə bir dənə ifadə işlədir. Katerin axın ilə getdiyi məsafə axına qarşı məsafədən 2.2 kilometr azdır. Axın ilə getdiyi məsafə axına qarşı getdiyi məsafədən 2.2 kilometr azdır. Onda belə tənliyi qura bilərik. x / 28 vuraq 1.4 + 2.2 az olduğuna görə üstünə gəldim. Bərabərdir 28 - x * 1.7. Tənliyimizi qurduq. <coughs> Tənliyi qurduqdan sonra indi gəlin sadələşdirək. Vurub açıram. 1.4x + 28 * 1.4. Bunu da kənarda vursaq bizə verəcək 39,2. + 2,2 + 1,7 * 28. Bu da bizə verir 47,6. - 1,7x. X-ləri bir tərəfə keçirək, ədədlər isə əks tərəfə keçəcək. 1.4x burdadır, olduğu kimi qalır. 1.7x-i keçirdim yanına əksi işarə ilə keçdi. Bərabərdir 47.6. Elə sol tərəfdə də olduğu kimi qalır. Onun yerin yanına keçirəm 39.2 və 2.2. Bunları da elə burada topluyub keçirsəm 41.4 eləyir. Topladım sonra keçirdim. 5-in 2-ni toplayanda 4, 2 ilə də 39-u toplayanda 41. Burdadaca topladım, sonra ümumi keçdim. 1,4 ilə 1,7-ni toplayanda 2 tam 3,1x alındı. Bərabərdir. Bunlar çıxdıqda 2 6,2. X-i də tapmaq üçün 6,2-ni bölürəm 3,1-ə. X bərabərdir alınır 2 kilometr bölək saat. Çayın öz sürəti 2 kilometr bölək saat oldu. İndi isə keçək nömrə 26-ya. Turistlər qayıqla 2 tam onda 4 saat axın ilə, deməli turistlər qayıqla 2.4 saat axın ilə, 1.8 saat isə axına qarşı üzdilər. Axın ilə gedilən yol, axına qarşı gedilən yoldan 14.1 kilometr çoxdur. Çayın sürəti 2.5 kilometr/saat olarsa, qayığın durğun sudakı öz sürətini tapın. Elə bayaqki misala bənzəyir. Axın ilə, bir də axına qarşı çayın sürəti 2.5 km/saatdır. Qayığın sürəti də olsun x km/saat. Tapacağımız budur. İndi bayaq izah etmişdim. Axına qarşı hərəkət axın ilə hərəkətdə çayın sürəti ilə qayığın sürəti toplanır. X + 2.5 sürəti tapdıq. Axına qarşı neçə saat gediblər? 2.4. 2.4-ə vurduq və beləliklə neçə kilometr yol getdiklərini tapdıq. Axın ilə sürəti taparkən çayın sürəti ilə qayığın sürətini topladıq. Sürəti də zamana vurmaqla gedilən yol tapdıq. Keçə axına qarşı. Axına qarşı hərəkətdə çayın sürətinin qayığın sürətindən, çayın sürəti çıxılır. Qayığın sürətindən çayın sürəti çıxılır. Əks hərəkət olduğuna görə. Sürətini tapdıq axına qarşı sürəti. Axının qarşı sürəti zamana vurduq. Və beləliklə axına qarşı neçə kilometr yol getdiyini tapdıq. Hələ ki, məsələnin modeli quruldu. İndi keçək tənliyə. Axın ilə gedilən yol axına qarşı gedilən yoldan 14.1 kilometr çoxdur. İndi tənliyi belə qura bilərik. Axın ilə gedilən yol axına qarşı gedilən yoldan

onda, onda 100-də 4 4-ü ixtisar gedəndə 9 4.5 1.8 2.5-ə vuranda 4.5 üstə gələk 41 tam 41 yoxdur. Mən yerlərini səhv yazdım. 14.1 İndi gəlin həll edək. Yenə dəyişənləri tənliyin bir tərəfinə keçirərmək işarə ilə, ədədləri isə əks tərəfinə. -4.5 + 14.1 6-da əks tərəfə keçəndə çıxaq olpul. 2.4-dən 1.8-i çıxanda 4-dən 8-i çıxanda çıxmaq olmaz. 14-dən 8-in çıxanda 6, 1-dən də 1-in çıxanda 0. 0.6x = -6 -4 -10.5 -10.5 14.1-dən 10.5-i çıxaq. 14 tamdan 10 tamı çıxanda 4 tam, 4 tamdan da 4-ünü çıxanda 3 tam 0.6 qaldı. X-i də tapmaq üçün 3.6-nı üç böldük 0.6-ya, x də bərabərdir 6 kilometr bölək saat qayığın sürətini tapmış olduq. İndi isə keçək 27-ci çalışmamıza, nömrə 27. Şagird imtahana hazırlaşarkən hər gün 12 çalışma yerinə yetirmək planlaşdırdı. Lakin o hər gün 4 çalışma artıq yerinə yetirdi və imtahana 3 gün qalmış onun 8 həll olunmamış çalışması qaldı. Şagird imtahana neçə gün qalmış hazırlışmağa başlamışdır? İndi bu məsələni belə qura bilərik. Tutaq ki Hər gün 12 çalışma işləsə x günə sualları tamamlayar və imtahana gedir. İmtahana x gün qalmış artıq imtaha hazırlamağa başlayıb və hesablayıb ki, günə 12 də nə çalışma düşür. Amma sonra hər gün 12 yox, 4 çalışmada artıq 16 çalışma işlədi. Və gördü ki, imtahana 3 gün qalmış, hələ bunun işlənməmiş 8 çalışması var. 3 gün orada qıraxdadır o heç. Deməli 16 çalışmadan x - 3 gün çalışıb və 8 çalışma qalıb. Çalışma sözünü qısa yazdım, əlca yazdım. Siz çalışma yaza bilərsiniz. Ya da qoyum çalışma qalıb. İndi gəlin belə baxaq. Şagirdin hesabına görə 12 dənə çalışmadan işləsəydi, işi x günə yekunlaşdırırdı. Onda ümumi neçə çalışması olduğunu tapmaq üçün 12-ni x-ə vurmaq kifayətdir. Sonra 16 çalışmadan işlədi və x - 3 günə 16 çalışma içəklədi. Gördü ki, hələ 8 çalışmada qalıb. Onda bunlar bir-birinə bərabər olmalıdı, çünki söhbət eyni çalışmadan gedir. Sadələşdirək. 12x = 16x. 16-nı 3-ə vuran da 48 + 8. 12x - 16x = -48 + 8 - 4x = -40 X-i də tapmaq üçün -40-ı bölürəm -4-ə. X də bərabərdir 10 gün alındı. Deməli şagird imtahana 10 gün qalmış hazırlamağa başlayıb İndi isə keçək 28-ci çalışmamıza, nömrə 28. Usta gün ərzində 24 detal hazırlamağı planlaşdırdı. O, hər gün 15 detal artıq hazırladı və planlaşdırılmış vaxtda 6 gün qalmış nəzərdə tutulandan 21 detal artıq hazırladı. Yenə eyni qaydada bayaqki kimi həll edə bilərik. Demək ki, usta x günə detalları hazırlayıb qutaracağını planlayıb. Hər günə 24 detal düşdüyünü hesablayıb. 24 detal işləsə iş x günə yekunlaşar. Plan x günə yekunlaşar. Usta belə fikirləşmişdi. Sonra hər gün 15 detal artıq hazırladı. 24 detal hazırlırdı. 15 də üstünə gəldi, 39 detaldan hazırladı. 39 detal. Hər gün 39 detal hazırladı və planlaşdırılmış vaxtdan, yəni x günə 6 gün qalmış 6 gün qalmış deyəndə x-dan 6 günü çıxmalıyıq. 39 detaldan hazırladı, x-6 günə və gördü ki 6 gün qalmış hələ 21 detal artıq hazırladı. 6 gün qalmış nəzərdə tutulandan 21 detal artıq hazırladı. 21 detall da artıq hazırlayıb. Gəlin indi həll eləyək. İndi tənliyimizi quraq. Əgər hər gün 24 detalldan işləsəydi x günə Plan başa çatardı, onda x günə 24 * x detal hazırlanmış olardı. Amma usta hər gün 39 detaldan hazırlayıb işi x - 6 günə yekunlaşdırıb, hələ baxıb ki 21 detalda artıq hazırlayıb. Ona görə bu 21 detalı artığı çıxmalıyıq ki, bu ikisi bir-birinə bərabər olsun. 24x = 39x-a vuran da 39x - 39u 39 6-ya vuran da 6*9=54. 5 yadda, 6*3=18, 5 də yadda 23. - 21. X-ləri bir tərəfə keçirdim. - 39x = -234 - 21. 24-dən 39-un çıxanda -15x bərabərdir. Ədədlərdən hər ikisi mənfi olanda toplayıb qabağa mənfi yazırıq. X-i də tapmaq üçün -255-i bölürəm -15-ə. X də bərabərdir 17 gün alınır. 17 gün tapdıq, amma bizdən soruşur ki, usta plana görə neçə detall hazırlamalı idi? Plana görə neçə detal hazırladığını tapmaq üçün hər gün 24 detal hazırladığını bilirik və plan da 17 günə yekunlaşmalı idi. Vurduqda 408 detal alındı. Plan 408 detal imiş. Günə 24 detaldan 17 gün işləməliymiş. Keçə 29-cu çalışmamıza, nömrə 29. 1-ci çəndən saatda 3 litr, 2-ncidən isə 2 litr su axır. 12 saatdan sonra 1-ci çəndə 21 litr, 2-ci çəndə isə 54 litr su qaldı. Neçə saatdan sonra 1-ci çəndə olan su 2-ci çəndə olan sudan 4 dəfə az olar? Deməli 2 dənə çənimiz var. 1-ci çən, bir də 2-ci çən. İndi baxaq. Hər saatda 1-ci çəndən 3 litr su axır. 12 saat keçəndən sonra 3 x 12 litr su axmış olar və sonda çəndə 21 litr su qalır. Onda toplamda 36 üstə gələk 21 bərabərdir 57 litr su olduğunu tapdıq. İkinci çəndən hər saatda 2 litr su axır. 12 saatın sonunda 12 vurax 12 litr su axmış olur və sonda çəndə 54 litr su qaldı. Ümumi çəndəki suyun miqdarını tapanda 24 + 54 = 78 litr su olduğunu tapdıq. Hər bir çəndə neçə litr su olduğunu tapdıq. Ee, bizə deyilir ki, neçə saatdan sonra birinci çəndəki su ikinci çəndəki sudan 4 dəfə az olar. Tutaq ki, x saatdan sonra. X saatdan sonra birinci çəndə hər saatda 3 litr su axır. 57 litr su var idi. Çıxıram 3 vurax x-i. 1 saatda 3 litr su axır. Saatda x saatda 3x litr su axmış olur. 57 litr də çəndə ümumi su var idi, ona görə çıxdım. = 2-ci çəndən 78 litr su olduğunu tapdıq. Hər saatda da 2 litr su axır. X saatın sonunda bu qədər su qalacaq. Bizə də deyilir ki, 1-ci çəndəki su ikinci çəndə qalan sudan 4 dəfə az olar. Onda birinci çən 4-ə vursaq ikinci çəndə qalan suya bərabər su alınır. Vuruq açıp sadələşdirsək 4-ü 57-yə vuranda 228 - 4-ü 3x-ə vuranda 12x = 78 - 2x. Mənfi -12x -3x^2x2x keçdim bu tərəfə bərabərdir 78 - 228 mənfi -10x = -78dən 228-in çıxanda -150 qalır. x-i də tapmaq üçün -150-ni bölürəm -10-a x də bərabərdir 15 saatdan sonra. Deməli 15 saatdan sonra bu şərtlər ödənilər. Keçəy 30-cu çalışmamıza nömrə 30. Parçanın əvvəlcə yarısını, sonra qalan parçanın dörddə birini kəsdilər və yarım metr parça qaldı. Tutaq ki, x metr parça var idi. Əvvəlcə yarısını kəsdilər. Yarısı 1/2 idi. Çıxdıq 1/2 x-ini. Əvvəlcə parçanın yarısını kəsdilər. Yarısını kəsdikdən sonra bu qədər parça qaldı. Sonra qalan parçanın 1/4-ünü kəsdilər. 1/4-ünü kəsdilər. Və yarım metr parça qaldı. 1/4-ünü kəsdilər. 10 metr parça qaldı. 4-də 1-ni kəsəndən sonra gərək bunu öncə sadələşdirərik. Öncə sadələşdirək sonra yazaq. Tutaq ki, x metr parça var. Parçanın uzunluğunu x metr qəbul elədim. Əvvəlcə 1/2-ni çıxdıqdan sonra yerdə 1/2x parça qaldı. 1-dən 1/2-ni çıxanda 1/2x qaldı. Sonra yerdə qalan parçada parçanın 1/4-ünü kəsdilər. Öncə 1/2x-in 1/4-ünü tapaq. Ədədin hissəsini tapmaq üçün ədədi içərisə göstəricisinə vururuq. 1/8x. Qalan parçadan 1/8x-i çıxmalıyıq. 1/2x - 1/8x = ortaq məxrəcə gətirsək 8-də 4x - 8də 1x = 8də 3x qaldı. Qalan parçasının uzunluğu nəyə bərabərdir? Əvvəlcə parçanın yarısını, sonra qalan parçanın 1/4-ünü, 1/4-ünü tapdıq, kəsdik və yarım metr parça qaldı. Əvvəlcə parçanın yarısını Nə qədər idi? Materialı da qurmalıyıq, məsələyə uyğun. Qurarıq, sonra model quracam. Hələ birinci o axır axır hissəyə baxmadım, ona görə modellə sözünü görmədim. Mən onu arxada quracam, siz onu əvvəldə yazarsınız. Yarım metr parça, 0.5 metr parça və yaxud 1/2 metr parça deməkdir. Deməli, qalan bu parça 8/3 x bərabərdir 1/2 metrə. Yarım metr 1/2 metr deməkdir. Tapmaq üçün çarpaz vururam. 3x * 2 = 8 * 1-ə, 6x = 8-ə, x də bərabərdir 8/6-ya. x də bərabərdir 8-in içində 6 neçə dəfə yerləşir? 1 dəfə yerləşir. 6-da 2 qalır, o da 1/3. 1 tam 3/1 metr. İndi modeli bu kənardan çəkəcəm. Əvvəlcədən o şərti görsəydim, modeli yuxarıdan çəkərdim. Tutaq ki, əvvəlcə parçağın uzunluğu bu qədər idi. Yarısını kəsdilər. Yarısı 1/2 deməkdir. 1/2 hissəsini kəsdilər. 2də 1 hissəsini kəsdikdən sonra yerdə 1/2 hissəsi qaldı. Yerdə qalan hissə bu ağ hissə yenə 1/2-ni göstərir. Sonra həmin o 1/2 hissəni kənara çıxartdıq və 4 yerə bölüb 1-ni kəsdilər. 1/4 hissəsini kəsdilər. 1 2 3 4 1/4-ünü -də, də kəsdilər. 4/1 hissə. Yerdə qaldı 4/3 hissə. 4/3 hissəsi qaldı və bu yarım metrə bərabərdir. 0.5 metr və yaxud 1/2 metr yaza bilərik. 1/2 metr. 0,3 hissə qaldı. 0,3 hissəsi 1/2 metr olan biz parçasını tapıb, sonra 1/2 hissəsi həmin metr olan parçanı tapsaq ümumi parçanın uzunluğu yenə 1,1/3 metr alınır. Kənarda modelini də çəkdim. Və məsələnin həllində yuxarıda tənlik kimi həll elədik. İndi isə keçək 31-ci çalışmamıza, nömrə 31. Bir yeşikdə 60 kq, digərində isə 100 kq meyvə var. Bir yeşikdə 60 kq, digərində 100 kq meyvə var. İkinci yeşikdən birinciyindən 4 dəfə çox meyvə satıldı. Deməli var birinci yeşik. Bir də var ikinci yeşik. Birincidə 60 kq meyvə var. İkincisində 100 kq meyvə var. İkinci yeşikdən birinciyindən 4 dəfə çox meyvə satıldı. Tutaq ki, birinciyindən x kq meyvə satılarsa, ikincidən 4 dəfə çox 4x kq meyvə satıldı. Birinci yeşikdə ikinci ikincidəkindən 2 iki dəfə çox meyvə qaldı, satıldısa 60-dan çıxmalıyıq, satıldısa 100-dən çıxmalıyıq yerdə qalan meyvəni tapmaq üçün. 1-ci də onda 60-x kq meyvə qalır, 2-ci də 100-4x meyvə qalır. Və deyilir ki, 1-ci yerlişdəki yerlişdə 2-ci dəkindən 2 iki dəfə çox meyvə qaldı. Onda 1-ci yerlişdə 60-x kq qalır, ikincisində isə 100-4x kq meyvə qalır. 1-ci də 2-cidən 2 iki dəfə çox meyvə qalıb. Onda 2-cini 2-yə vursaq 1-ciyidəki qədər meyvə alınar. Həlləliyə yəndim. 60 - x = 2-ni 100-ə vuranda 200, 2-ni 4-ə vuranda -8x. Mənfi -x üstə gələcək 8x = 200 - 60. Tənlik həll eləsək 7x = 140 x də bərabərdir 140 bölək 7 7 x də bərabərdir 20 kq Bizdən nə soruşulur? <coughs> Hər yeşikdən neçə kq meyvə satılmışdı? 1-ci yeşikdən 20 kq Bu 1-ci yeşikdə satlandı. 2-ci yeşikdə bundan 4 dəfə çox satılıb. 20 * 4 = 80 kq. Bu da 2-ci yeşikdə satlandı. Hər birini bu şəkildə həll edib yazdım. İndi isə keçək 32-ci çalışmamıza, nömrə 32. Sabir fikrində tutduğu ədədi 8 dəfə artırdı. Tutaq ki, Sabir fikrində x ədədini tutub. Öncə 8 dəfə artırdı, yəni 8-əvurdu. Və alınan ədədi 25% azaltdı. Ədədi 25% azaltmaq üçün ədəddən ədədin 25%-ni çıxmalıyıq. ədətdən ədədin 25%-ni çıxdıq, 25% azaldı. Nəticədə 134-ün 5/3-ünə bərabər ədəd aldı. Ədədin hissəsini tapdıq burada da. İndi həll eləyək. 25-i ixtisar getsə burada 4 qalacaq. 8 də 4-ü ixtisar getsə burada 1 qalır, burada da 2 qalır. Onda 8x çıxıq burda 2x qaldı. bərabərdir 134-ü 3-ə vuraq, 5-ə bölək. alındı 80 tam, 0.4 kənarda bir yerdə də hesablaya bilərsiz bunu. Bu 1 80-in üzərinə düşür. Bu 1-i burdan silim, heç bir mənası yoxdur, yazma sıxdılar. Onsuz da ixtisar gedib orda. 8x-2x-in çıxanda 6x bərabərdir 80.4-ə. X-i də tapmaq üçün 80.4-ü böldüm 6-ya. X bərabərdir X də bərabərdir 13.4 alındı. Deməli Sabirin fikrində tutduğu ədəd 13.4 ədədi olub. Bərliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonra da bu cür tam izahlı video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək məni dəstəkləməyi unutmayın. Gələn dərslərdə görüşmək ümidi ilə hər birinizə dərslerinizdə uğurlar.